olsun əziz izləyicilərimiz, xoş gördü sizi. Hər gün olduğu kimi bugün də çox maraqlı mövzular və faydalı sizə mövzularla və güvəndiyimiz həkimlərlə efirinizin qonağıyıq, diqqətiniz bizdə olsun. Bilirsiniz ki, əlbəttə insanlar, fiziki görünüş, insanların xarici görünüşü onların həm şəxsi həyatında, həm də sosial həyatında çox böyük, mühüm rol oynayır və bu səbəbdən də təbii ki, müəyyən bir qüsurlar olduqda insanlar özümüzə kompleks eləyirik və üst duruq estetik plastik əməliyyatlara. Bugünkü mövzumuzda ən geniş yayılmış estetik əməliyyatlardan olan rinoplastika, yəni burun əməliyyatları haqqında, xüsusən də burun əməliyyatlarında olan yeniliklər haqqında söhbət açacağıq, sizə məlumatlar verəcəyik və mən qonağımızı dəvət edirəm studiyamıza. Tibb elmləri namizədi, Mərkəzi Gömrük Hospitalının plastik cərrahı Abdüləli Əliyev. Buyurun, doktor. Hoş gəlmisiniz. Necəsiniz? Sağ olun. Təşəkkür edirəm studiyamıza qonaq gəldiyiniz üçün. Və mən tamaşaçıların nəzərinə çatdırmaq istəyirəm ki, əgər Abdüləli doktora suallarınız varsa, bizim hal-hazırda proqramımız canlı yayımlanır. 012-404-3110 nömrəsinə zəng eləyib doktora suallarınızı verə bilərsiniz. Həmçinin bizim Instagram səhifəmizdə aktivdir. Həkim alt xətt işi Instagram səhifəsinə suallarınızı göndərə bilərsiniz. Abdüləli doktor canlı yayımda sizin estetik plastik əməliyyatlarla bağlı, xüsusən rinoplastika ilə bağlı bütün suallarınızı cavablandıracaq. Və doktor, biz başlayaq rinoplastikada burun əməliyyatları, bu qədər geniş yayılmış olan burun əməliyyatları haqqında yeniliklərdən danışaq. Amma ilk əvvəl necə həyata keçirirsiniz? Yəni, ilkin olaraq xəstə müraciət etdikdə hansı parametrlərə əsasən, üzün hansı cizgilərinə əsasən seçilir düzgün burun forması? Çox sağ olun, suala görə. İlk öncə onu qeyd edeyim ki, daima verilən suallardan biri odur ki, bəlkə də bizi istəyir kütləvi informasiya vasitələrindən, istəyir internet şəbəkəsindən, yəni sosial mediyadan, ictimai mediyadan, yəni daha çox burun əməliyyatları ilə bağlı informasiya aldıqları üçün elə düşünürlərkən biz ancaq burun əməliyyatlarını təkcə icra edirik. Xeyr, yəni plastik cərrah olaraq, yəni biz bədənin hər hansı bir nahiyəsində, yəni əgər pasiyentə bu hər hansı bir kompleks yaşadırsa, hər hansı bir nahiyənin görüntüsündən məmnunsuzluq varsa, təbii ki, həmən nahiyə ilə bağlı, misal üçün, fərq etməz bu, üz dartma ola bilər, facelift əməliyyatları ola bilər, blefaroplastik ola bilər, atoplastik ola bilər, süd vəzləri ilə qarın nahiyəsinin estetikası ilə, baldır nahiyəsinin estetikası ilə, yəni bədənin hər hansı bir nahiyəsinin olan estetik problemlərlə məşğul oluruq təbii ki, amma söhbət əgər Azərbaycandan gedirsə təbii ki, burada əməliyyatların minimum əksəriyyət hissəsi, yəni təxminən 50-60%-i, bəlkə də daha çox, məhz burun əməliyyatlarının payına düşür. Bu, bəlkə də insanların psixoloji olaraq artıq həm aldıqları informasiyalara görə, həm əhatəsində olan insanların daha çox bu əməliyyatları icra etdirdikdə bu əyanı olaraq, yəni göründüyünə görə... Qafqaz burnu olduğu ola bilər, ən çox da bu səbəbdən ola bilər. Bəli, coğrafi məkanın da burada öz rolu vardı və müəyyən xarakterik burun tiplərinə malik olduğumuza görə bu məqamlar ön plandadır, amma hər bir halda mən sizə qeyd edeyim ki, heç də o demək deyil burun əməliyyatı üçün, yəni rinoplastika üçün müraciət edilən pasiyentlərin hamısı yalnız çox köpük formada olan burunların məhz estetik məqamı üçün müraciət edirlər. Xeyr, biz hətta misal olaraq gətiririk, yəni kənardan kimsənin görə bilməyəcəyi bir fərqi və yaxud estetik bir diskomfortu, yəni pasiyent öz üçün diskomfort hesab edə bilər, plastik cərrahi mütəxəssisə müraciət edə bilər. Nəticə etibarilə çox da donqarı olmayan, yəni çox da qeyd etdiyimiz xarakterik qafqaz tipli olmayan bir burun formasının, yəni çox hündür bir burun arxası olmayan bir burun forması üçün məhz estetik əməliyyatı müraciət edə bilər. Əgər elə bir siz problem görmürsünüzsə xəstədə, amma xəstənin özünün kompleksi var. Bu zaman bir psixolog kimi yanaşma tərziniz necə olur, yoxsa elə əməliyyatı üst tutursunuz? Baxın, pasiyentin həmişə fikirləri, yəni onları narahat edən məqam soruşulur. Əgər bu soruşulan məqamda pasiyent izah elədiyi fikirlər məntiqə uyğundursa, və biz orada verə biləcəyimiz dəyişikliyi intervalın içindədirsə, yəni həmən interval arasındadırsa, onda pasiyentlə müəyyən kompromisə gəlib əməliyyatı icra edəmək olar. Yox, pasiyent əgər düşündüyüləri tam reallıqdan kənar bir şeydirsə və yaxud onun düşündüyü, misal üçün, belə deyək, burun dodaq bucağı adlandırılır, klasik bir bucaq var və bu, misal üçün, 105-115 bu dərəcədə, təki kişilərdə biraz daha az, qadınlarda biraz daha çox və coğrafi məqamdan asılı olaraq, misal üçün, tutaq ki, biz daha şimala doğru və yaxud qərbə doğru bu əməliyyatları icra ediriksə, biraz daha orada yaşayan insanlar bu bucağın daha hündür olmasını, yəni daha artıq olmasını, yəni burun ucunun daha yüksəkdə olmasını istəyirlər və ya doğuşdan belə də olan insanlar var.
istənilənlər əgər belə deyə absurd bir məqamlar deyilsə, yəni istənilənlər normativlər, estetik parametrlər daxilindədirsə, o pasiyentləri icra eləmək olar. Yox, əgər bu pasiyentlərin istəyi və yaxud konkret şəxsdən söhbət gəlirsə, pasiyentin istəyi normadan biraz kənara, yəni həddən artıq çox yuxarı bir burun istəyirsə və yaxud həddən artıq çox, misal üçün, nümunə gətirim, dünən son konsultasiya apardığım pasiyentlərdən biri, yəni bir dəfə artıq əməliyyat olunub və burunun müəyyən nahiyələri üçün istəkləri keçərlidir, amma burun ucunun daha inci olmasını istədiyi məqamda biz açıq aydın söylüyürük, yəni burun nədir ümumiyyətlə? Sümük qığırdaq kompleksi, yəni onların bir vəhdəti olan bir forması və üstünə örtülən dəridir, yumuşaq toxuma və dəridir. Və biz təbii ki, müdaxilə etdiyimizdə yalnız bu sümük qığırdaq formasına təsir edir. Yəni, əgər burun qanadları və ya burun dəliklərini kiçiltmək, dəyişmək anlamında bir müdaxiləmiz yoxdursa, burun formasını dəyişmək üçün yalnız sümük qığırdaq sisteminə, sümük qığırdaq strukturlara təsir edir. Heç bir halda dəridən kəsmirik. Əgər burada təbii ki, izafi çapıqlaşma, yəni təkrar əməliyyat, bu qaydalar yoxdursa. Və ona görə biz izah edirik, müəyyən bir forma veririksə əgər buruna, üstünə örtülən o örtük toxuması heç bir halda dəyişdirilməyəcək. Və məhz bu mənada sizin əgər burun üstündə olan dərinin müəyyən bir qalınlığı varsa, o qalınlıq heç bir halda bu cərrahi müdaxilədən daha incəlməyəcək. Yalnız içəridə olan sümük qığırdaq strukturlarını əgər daha incə bir formaya gətirmək mümkündürsə, o halda həmən nahiyənin estetikasını arzulamaq olar. Məhz bu mənada olan fərqli yanaşmalar var və biz təbii ki, plastik cərrahi apardığımız konsultasiyalarda bunu pasiyentlərin diqqətinə çatdırmalıyıq və pasiyentlər də özləri üçün qərarları verdikdə, yəni tək, bilirsiniz, həmişə biz bu məqama toxunuruq, yəni plastik cərrahiyədə tək pasiyent qərar vermir. Eyni zamanda doktor da qərar verir ki, bu pasiyenti əməliyyat eləməyə dəyər və yaxud əməliyyat elədiyimiz halda verdiyimiz nəticə nə qədər onu məmnun edəcək və yaxud pasiyent ümumiyyətlə reallığı qəbul edə bilirmi? Yəni, ruslar demişkən, rozu eynək açkilərdə deyil, yəni reallığı görə bilirmi? Və məhz bu məqamları müəyyənləşdirmək üçün bu konsultasiya aparılır. Rinoplastika dediyimiz kimi, yəni daha çox təbii ki, əhatə edir icra etdiyimiz əməliyyatlar sırasında daha çox pay tutur. Amma bir məqam vurğulayaq. Yəni, biz plastik cərrahi fəaliyyətimizin ayrı-ayrı etaplarında bizim sırf icra fəlsəfəmiz də, yəni əməliyyatların icra fəlsəfəsində də azdan çoxdan həmişə dəyişikliklər edir. İnanın mənə, yəni biz, misal üçün, 3 il bundan əvvəl elədiyimiz əməliyyatların formasında struktur olaraq deməyək, amma fəlsəfəsində dəyişikliklər etməliyi bu normal bir haldır. Hətta müəyyən bir etap ola bilər ki, tutaq ki, 3 il bundan qabaq elədiyimiz metodikalardan istifadə etmirik, amma 1-2 il daha keçdikdən sonra isə yenidən həmən metodikalara müraciət edə bilərik. Yəni, bu sırf alacağımız nəticənin daha təkmilləşdirilməsi üçün, daha təbii görünməsi üçün, uzun ehtimallarda daha aktual olması üçün müraciət etdiyimiz məhz metodikalardır. Və belə deyək, burun cərrahiyyəsində, burun estetikasında ən iki qlobal bir şaxə var. Bu, açıq və qapalı rinoplastikadır. Bu iki rinoplastikanın da fəlsəfəsi tamamilə fərqlidir. Ümumiyyətlə, hər bir halda, bayaq qeyd etdiyimiz kimi, biz sümük qığırdaq strukturlarda dəyişiklik etdiyimizə görə, biz mümkün qədər yumuşaq toxumalara az zədə vurmaq istəyirik. Yəni, cərrahiyyə bilirsiniz, öz-özlüyündə bir travmadır. Və mümkün qədər bu toxumalara az zədə vurmaq istəyirik, az travma vurmaq istəyirik və nəticə itibarilə biz verəcəyimiz formadan əlavə pasiyentin reabilitasiya müddətində, yəni əməliyyatdan sonra normal həyata dönmə müddətində azaltmaq üçün və ya bu keçirilən əməliyyatın pasiyent üçün çox dramatikləşdirməmək üçün, yəni pasiyent, misal üçün düşünün, insanlar bilir ki, burun əməliyyatında şiş olacaq, gips olacaq, göyərmə ola bilər gözaltı, burun ətrafı nahiyələrdə və yaxud bütün bu sadaladığımız faktorlardan əlavə individual olaraq hər pasiyentə aid olan xırda məqamlar ola bilər, kimdəsə dəri səpkiləri ola bilər, kimdəsə allergik şəkildə bunlar müşahidə oluna bilər və düşünün ki, bütün bu qeyd etdiyimiz parametrlər, nüanslar daha azaldılmış bir qaydada, yəni daha kiçik bir qaydada, yəni şişkinlik kimsəyə mütləq olaraq söz vermək olmaz ki, yəni siz heç vaxt şişməyəcəksiniz və yaxud sizdə göyərmələr olmayacaq. Bu çünki dəri quruluşuna, yumşaq toxumalara, dəri altı toxumalara xas olan bir individual bir xüsusiyyətdir. Yəni personal olaraq hər bir insanlarda biraz fərqli gedir. Çünki özünüz bilirsiniz, adi insan travma aldıqda belə o travmanın dərəcəsindən asılı olaraq iki fərqli şəxsdə fərqli dərəcədə bunun təzahürləri olur. Yəni reabilitasiya nöqteyi nəzərdən bütün bunların hamısının kifayət qədər əhəmiyyəti var.
Ama mümkün kadar, yani pasiyenti düşünün, yani gips olacaksa gipsin bir hafta 10 gün müddetinde tam yeterli bir müddettir. Yani sümüklerin biz istediğimiz formada veya yumuşak toplumların çok ödümlenmemesi için istifadə edildiğimiz plastik bantlardan, eğer biz bu məqamlardan yalnız köməkçi vasitələr için istifadə edirik. Ve bir pasiyentin yani hatırında da tabii ki uzun müddet kalmasa da onun etrafında olan insanların buna reaksiyası yani normal yaşam tarzından hadden artık radikallığına göre çok seçilmemesiyle. Məhz bu mənada plastik cerrahlar daima aktarışlarda olur. Plastik cerrahlar daima her hansı bir öz kollegaların, öz həmkarlarının təklif etdikləri pozitiv metodikalardan, yəni müsbət nəticələr əldə etmək üçün, daha təbii nəticələr əldə etmək üçün təklif etdikləri metodikalardan yararlanırlar və hər bir plastik cerrah özü də peşə həyatında, profesional həyatında heç ədəbiyyatdan iki yani farklı bir dünyanın farklı qütblərində yaşayan insanlar belə eyni metodikaları özləri üçün düşünüb və praktik fəaliyyətlərində bunu tətbiq edə bilərlər. Yəni bir-birindən heç xəbəri olmadığı halda belə və yaxud iştirak etdiyimiz hər hansı bir elmi konferensiyalarda bunun təzahürünü görə bilərik. Hər bir halda yəni bizim çalışdığımız, yəni öndə qoyduğumuz məqsədlərdən biri mümkün qədər yəni pasiyentin öz deməli özünün istədiyi dəyişiklikləri almaq şərti ilə mümkün qədər toxumalara az zədə vurmaq. Və rinoplastikada da bu, əgər tutaq ki, açıq rinoplastikanın biz travmatik əməliyyatlarda, təkrar əməliyyatlarda, yəni həddən artıq deformasiya uğramış əməliyyatlarda, bu bir həm də metodik olaraq plastik cərrahın özünün də yanaşmasından asılıdır. Çünki və onun keçdiyi məktəbdən asılıdır. Çünki çox, əgər bu insan daimi olaraq, yəni açıq əməliyyatlarda yalnız, belə deyək, metodik olaraq yalnız açıq əməliyyatlara alışıbsa, təbii ki, bunu icra elədiyi əməliyyatların əksər qismi açıq olacaq. Amma qapalı rinoplastika bu şəkildə buna tədris verilibsə, bu mütəxəssisə, onun icra etdikləri əməliyyatın ya hamısı, ya da müəyyən bir qismi təbii ki, qapalı şəkildə olacaq. Amma bir mütəxəssis olaraq biz daima keçidlər edə bilirik və təbii ki, pasiyent üçün uyğun olan metodikanı seçə bilirik və açıq və qapalı rinoplastik anlamda dediyimiz kimi fəlsəfələri kifayət qədər fərqlidir. Məhz yumşaq toxumaya, əzələ bağ sisteminə müdaxiləmizin həcmi ilə, radikallığı ilə fərqlənən, yəni bu qədər çox fərqli bir fəlsəfə vardır hər iki metodikanın. Yəni bütün tip sayəsi inkişaf elədik, xüsusən də estetik plastik cərrahiyyə hər gün inkişaf eləməkdədir və inkişaf etdikcə əvvəllər burunlar əməliyyat olunduğu bilinirdi. Hər kəsdə demək olar ki, eyni standart burunlar olduğu bilinirdi. Amma indi inkişaf elədikcə yeniliklər meydana çıxdıqca, xüsusən də rinoplastikada hər kəsin fərdi olaraq üzünə uyğun olaraq təbii burunlar daha üstünü təşkil edir. Mən biraz bunu Tamaşaçılarımıza bir daha hatırlatmak istedim. Bizim programımız canlı yayımlanır. 012-404-3110 nömrəsinə zəng edib doktora suallarınızı verə bilərsiniz. Estetik plastik əməliyyatlarla bağlı, xüsusən də burun əməliyyatları ilə bağlı və Instagram səhifəmiz həkim alt xətt işi Instagram səhifəsində suallarınızı yazıb göndərə bilərsiniz. Doktor canlı yayında cavablandıracaq suallarınızı və bir sualımızı səsləndirmək istəyirəm. 3 il əvvəl burun əməliyyatı olmuşam. Çəpər normaldır, amma balıq qulaqları şişib, dedi həkim və burun dəlikləri fərqlidir. Əl vurduqda burun üzərində yumrular hiss eləyirəm. Əməliyyat məsləhətdirmi və əvvəlkindən qat-qat pis nəfəs alıram? Çox prinsipal bir yəni sualdır və bu sualı mən belə açıqlama gətirim. Bir kərə bilin ki, çox vaxt soruşurlar. Əgər rinoplastika icra olunacaqsa və hətta məndən tutaq ki, əməliyyat xanada işləyən personallar soruşanda ki, doktor, bugün bizdə septa rinoplastikadır, yoxsa rinoplastika? Yəni, nə qədər paradoksal səslənsə də, mən ümumiyyətlə izolə olunmuş rinoplastika anlamı, yəni çox nadirən insanlarda, 100 insandan ən azı 90-95 nəfərində bu və ya digər həcmdə, az və ya çox həcmdə burun çəpərində əyriliyi olacaq. Və ona görə nəzərə alsaq ki, rinoplastika burun ölçülərinin müəyyən formatda kiçilməsi deməkdir və məhz bu mənada nəfəs aldığımız koridorun da daralması deməkdir. Bu halda burun çəpəri mütləq olaraq az və ya çox olmasından asılı olmayaraq, əgər əyrilik vardırsa, o aradan qaldırılmalıdır. Balıq qulaqları sırf funksional olaraq havanın nəmləndirilməsi, havanın istidilməsi, yəni sırf funksional olaraq burun tənəffüsü üçün çox əhəmiyyətli bir hissəsidir.
Ve bunu tamamıyla reject edip, yani kenarlaştırmak hiç de düzgün değildir. Yani pasiyentler bunu hatta böyle bir garibe fikirle ifade edirler. Yani misal için ameliyata kadar nefes alabilirdim ama indi nefes alırım, bir başa soyuk hava bir başa beynime gelir. Çünkü balıklarlar reject olunduğundan onlar öz normal funksiyalarını yerine yetirebilmeyecekler. Yani onlar orada yoktular ümumiyyətlə ki, o işi de funksiyonu yerine yetirsinler. Məhz bu mənada bu tip radikal cerrahiye arzu olunan, yani cerrahi növlərinə aid edilmir. Söyle, verdiğiniz sualda bu məqamı hatırladım. Ümumiyyətlə, əgər burun üstünde her hansı bir deformasiyalardan söhbət gedirsə, bu gözle görünen bir değişikliği yaratmırsa, yalnız toxunanda taktil hisslerde hissiyatla müəyyənləşdirilirsə, bu mütləq olarak ameliyata göstərir sayılmır. Söhbət estetik parametreden gidir. Ama burun tənəffüsüyle bağlı, əgər biz təbii ki pasiyenti müayinə etməmişik, burun tənəffüsündən bağlı, əgər burun çəpərində əyrilik, yəni qalıcı olarak da bir qalıq əlaməti olarak kiçik bir əyrilik vardırsa da bu aradan qaldırılmalıdır. Balıqların həcmi müəyyənləşdirilməlidir. Allergik səbəbdən mi, yoxsa orqanik olarak, struktur olarak burun çəpəri əyri olduğu üçün məhz həmən tərəfin balıqları həcmi olarak artıq kavernoz toxuma səviyyəsində əgər böyümüşsə, bu nahiyədə reduksiya oluna bilər, yəni azacıq həcmi kisildilə bilər ki pasaj tam bərbu olunsun. Hər bir halda fərq etməz, ya lor həkiminə və ya plastik cərrahə müraciət edib nəfəslə bağlı problemi və yaxud öz doktoruna müraciət edib bu məqamı aradan qaldıra bilər. Bayaq dediyiniz məqama öz açıqlamamı gətirim. Yəni söhbət innovasiyaların tətbiq olunması ayrı bir şey. Yəni biz bilirik ki plastik cərrahiyədə bir klassik qayda var. Yəni həmişə bizə sorulan suallardan, verilən suallardan biri nədir? Doktor, siz misal üçün lazerlə mi edəcəksiniz, nə bilim, ultrasəs aparatı ilə mi edəcəksiniz, mikromotorla mı edəcəksiniz? Bunlar hamısı köməkçi vasitələrdir. Yəni bizim qarşımıza qoyduğumuz məqsədə çatmaq üçün olan köməkçi vasitələrdir. Fərq etməz, tam klassik alətlərlə də plastik cərrah, əgər gözəl nəticə alına bilirsə, heç kəs onu digər alətlərin istifadəsinə məcbur edə bilməz. Bir də bu alətlərin özünü də plastik cərrah mütəxəssisin mənimsəməsi lazımdır. Yəni onun gündəlik həyatda bu aparat var deyə, ben bu aparatla əməliyyat eləyəcəmsə, o deməkdir ki, bütün əməliyyatlarım gözəl nəticə alınacaq, heç bir belə anlam yoxdur. Sadəcə plastik cərrah bir, belə deyək, komfort üçün, yəni o əməliyyatı daha rahat, daha dəqiq, daha punktual keçirmek için bu ameliyatlar, bu aletler təklif olunur. O aletlerin köməyindən yararlanabilirsə çok güzel, yani onu istifadə etməlidir. Ama bunlar köməkçi vasitələrdir və innovasiyaların məhz bu mənada plastik cərrahi əməliyyatlarının nəticəsində, rinoplastikanın nəticəsində bu mənada məhz müsbət təsiri vardır. Amma mütəxəssis olaraq bizim yanaşmamızda, fəlsəfəmizdə bayaq söylədiyim məqamlar var. Son zamanlar ən çox geniş yayılan bir belə deyək, bizim çox hissə eləyən, payda çox istifadə etdiyimiz bir əməliyyat növləri var, yəni rinoplastika növləri var. Bu əməliyyatın fəlsəfəsi nədən ibarətdir? Yəni bildiyimiz kimi, əgər burunda dediyimiz kimi çox deformasiyalar varsa, illa da təkrar əməliyyatsa, qabırğa qırdanın istifadəsi ilə icra olunan əməliyyatsa, bu əməliyyatları biz açıq şəkildə icra edəcəyik və və yaxud yenə də mütəxəssisin alışmasına bağlı, amma mən öz payıma danışıram. Yəni açıq şəkildə icra edəcəyik və mümkün qədər rekonstruktiv bir müsbət nəticə almaq üçün rekonstruktiv bir əməliyyat icra olunacaqdır. Amma əgər burun arxasında belə deyək, donqarlıq olsa belə, amma tam normal anatomik struktur saxlanılmaqla bir hündürlük, yəni aradan qaldırıla bilər və burunun görüntüsü tam, misal üçün biz hətta toxunduqda belə burun arxasına, necə normal əməliyyat olunmamış insanlarda, misal üçün siz səliqəli bir burun forması görürsünüz, ona yaxınlaşsanız, bayaq qeyd edədiniz məqam, yumrular dediniz, yəni hiss olunur əlinə toxunduqda, taktil hissiyatda və məhz bu burun arxası olan hissəyə, belə deyək, taktil olaraq yoxladıqda həmən hissənin hansı formada olduğunu biz bilirik. Biz bəzən sosial medialarda bu belə deyək, kiçik video roliklərindən bölüşürük və hətta endoskopik olaraq bunu yayımladığımız məqamlar da var. Və söhbət alacağımız nəticənin, yəni hər hansı bir burun forması arzulayırıqsa, bunun təbii görünməsi ayrı bir məqam və eyni zamanda normal anatomik quruluşu mümkün qədər dəyişməmək şərtindən. Söhbət burun arxasında olan nahiyədən gelir və nəfəs funksional məqamlara, yəni biz bilirik, biz əgər pasiyent estetikanı istəyirsə, yəni bir burunun gözəl formasını istəyirsə, amma bu mənada onun funksional məqamları böyük bir sual altına qoymağa, yəni
Bundan da bir bu şekilde bir hakkımız yoktur ve internal ve eksternal klapan sistemini korumak şartından veya buna hürmetle yanaşmak şartından bu ameliyatı icra etmemiz daha məqsədə uyğundur. Məhz bu mənada, misal üçün, biz buna diri ingilizce dorsum preservation söylenir, yani burun arkasını koruyucu ameliyatlar, yani burunun bu dongar adlandırdığımız nahiyesinin formasını şekillendirip değişmekle ama ümumi qığırdaq sümük birleşmesinin tamlığını pozmamak şartından icra ettiğimiz ameliyatlardır. Hatta pasiyentler bunu bazen nesə bir sehirli veya fantastik bir məqamlar kimi kabul edilir. Burada hiçbir sehirli veya fantastik bir məqam yoktur. Söhbət hemen hisselere hürmetle yanaşarak, yani onların anatomik quruluşunu belə deyək, formu olarak değişmek ama anatomik strukturunu ve funksional məqamlarını, funksionallığını pozmamak şartıyla icra olunan ameliyatlardır. Bunlar texniki olarak tabii ki her bir kabul olunan, mənimsənilən texnikanın ilk öncə olan bir etapları vardır ve bunlar texniki düzgün icra olunduqda, yani profesyonelcasına icra olunduqda bu ameliyatların demek olar ki tətbiqi daha da genişlenebilir. Yani burun arkasında dongar adlandırılmış hissedə çok problemli olmayan insanların veya düzgün ama hündür bir burnu olan insanların burnunu küçültme anlamında kifayet kadar faydalı bir metodikadır ve biz günümüzde demek olar ki bundan ve kapalı rinoplastika veya açık rinoplastika her iki formada da istifade olunabilir ve biz daha çok istifade edildiğimiz, yani bu kapalı rinoplastikada bu metodikanı istifade edilir. Çünkü pasiyentler için mümkün kadar, hatta vizual olarak, yani kenardan görüntüde bu buruna müdaxiləli olmayan bir məqam məhz bu tip dediğimiz metodikalardır. Bir de insanların en çok çekindiği məqam əməliyyatdan öncə müayinələr. Məsələn, bizim Instagram səhifəsində bir sualımız var, ama mən sualı səsləndirməmişdən əvvəl bir telefon zəngimiz var. Elə Nərgiz xanım. Alo, Nərgiz xanım. Alo, salam. Salam. Doktora da sizi de salamlayıram. Salam. Buyurun, sualınızı doktorumuza yönlendirin. Deməli, məndə insan var, çəpər əyriliyi ilə bağlı nəfəs almasında problem var. Məndə bu eşitməyə vurur. Haradasa hava belə soyuq olanda məndə eşitmədə problemlər yaranır. Elə olur ki, qulağım batır. Yəni burun əməliyyatı keçirsə, mənə dedilər ki, burun əməliyyatı keçirsəz bu düzələr. Bilmək istəyirdim, düzələr mi bu tam? Yəni sizdə nəfəs almada problem, çəpər əyriliyi anladım, var və qulağınızda problem yaradıb. Bəli. Hava soyuq olanda sualınız var? Qulağım batır. Yox. Aha, təşəkkür edirəm Nərgiz xanım sualınız üçün. Çox sağ olun. Xarakterik, yani bu daha çox qulaq, burun, boğaz həkiminə aid olan bir sualdır. Ama yine de yani patient müraciət edib ve bizim fəaliyyətimizin müəyyən bir hissəsi məhz bununla bağlı olduğu için cevaplandırmalıyıq. Burun şəfərində daha çox belə deyək, turbulentliyin pozulması anlamında ve orta qulaqla burunu əlaqələndirən kanalın çıxacaq dəliyinin ya etrafında ya iltihabi bir proses olduğunda veya özü de xanım qeyd elədiyi kimi soyuq bir şəraitə düşdükdə həmin nahiyənin ödəmlənməsinə bağlı ve daha büyük bir ehtimal burun çəpərinin əyrilik dərəcəsindən asılı olarak həmin nahiyənin havalandırılması pozulduğu için xanımda qeyd olunan problemler var. İstiqamət olarak tabii ki bu biz misal üçün bizə daima soruşurlar. Yani sizin əməliyyatlarda lor mütəxəssis mi iştirak edəcək? Xeyr, yani bu əgər tabii ki burun ətrafı ciblərin bir kista və yaxud bir iltihab prosesi deyilsə, söhbət burun çəpər əyriliyindən, balıklaların cərrahiyyəsindən və burun estetikasından gedirsə, hər bir plastik cərrah əgər bu əməliyyatları sıxlıqla icra edirsə, bu tam dolğunluğunu icra etməlidir. Amma xanımın söylədiyi məqamlar sırf qulaq burun cərrahiyyəsinə aid olan və yaxud lor mütəxəssisə aid olan bir patologiya olduğu üçün və sırf septoplastika tək izole olunmuş şəkildə, mən prinsipal olaraq xanımlarda sırf septoplastikanı icra etmirəm. Çünki onun üçün mütəxəssislər var. Ona yaxınlaşıb icra etdirə bilər. Bir də mən həmişə bunu belə bir misal gətirirəm. Əgər illa da gözəl burundursa hardasa əsaslandırıb icra etmək olar. Yox, burunda problemlər varsa və plastik cərrah müdaxilə edirsə, estetik məqamına toxunmursa biraz məntiqdən kənar qalır. Yəni güclü cinsin nümayəndələrində təbii ki biz bu məqamlara o qədər də çox önəm vermirik, amma xanımlarda bu məqama fikir veririk və lor mütəxəssisə fərq etməz müraciət etməyə məqsəd olunur. Nərgiz xanım, sualını cavablandırmış oldunuz. Buyurun. Ki, təbii ki burun çəpərində əyriliyi varsa böyük bu bir birbaşa orta qulaqda problem yarada bilər. Ona görə mütləq otorinolaringoloqa müraciət etməyinizi məsləhət gördü doktor. Və mən qeyd etdim, bizim bir Instagram səhifəmizdə bir sualımız var. Rinoplastika ilə mən o sualı vermək istəyirdim. Rinoplastikadan əvvəl hansı müayinələr, xəstənin ümumi müayinəsi aparılır? Belə bir suala müraciət edib. Bacımın ayağında aşağı ətraf venalarında varikoz xəstəliyi var. Doppler olunub, tromboz venalarda tromboz olduğu qeyd olunub. Rinoplastik olmaq istəyir, amma qorxur.
venalarda əgər trombu varsa, bu fərq etməz rinoplastika yoxsa hər hansı bir digər əməliyyat və illa da planlı olaraq və orqanizmin sağlığı ilə bağlı olan əməliyyatlar deyil, görüntüsü ilə bağlı olan əməliyyatlardır və bunu heç bir halda, yəni tromboz olan heç bir anesteziolog və yaxud plastik cərrah təbii ki, bu əməliyyatı icra etməyəcək. İlk öncə o problem aradan qaldırılmalıdır, yalnız ondan sonra bu əməliyyat planlaya bilər. Yəni belə bir sualımız var. Çəpər əyriliyi var xəstədə. Estetik cəhətdən problemi də var və uşaq vaxtında burundan tez-tez qan gəlir, uşaq vaxtından qeyd edilir, yəni kapilar problemləri var. Əməliyyat olsam bu problem aradan qalxar mı? Qanama ilə bağlı sizə kimsə garantiya verə bilməz, çünki artıq bu həmən hissənin belə deyək, selikli qişasında olan struktur quruluşla bağlı olan bir məqamdır. Amma praktika onu göstərir ki, burun çəpərində olan əyriliyi məhz səviyyəsindən və dərəcəsindən asılı olaraq həmən nahiyənin selikli qişasını daim olaraq, belə deyək, özünə məxsus bir travmaya məruz qaldığı üçün fərqi yoxdur, hava axınından belə, məhz bu nahiyələrin və yaxud mexanik olaraq travmaya məruz qaldığı üçün məhz bu nahiyələrdə qanamalar tez-tez müşahidə oluna bilir və burun çəpərində olan əyriliyin aradan qaldırılması mütləq deyil, amma bu qanamaları da aradan qaldıra bilər. Biz hal-hazırda təbii ki, rinoplastikadan danışırıq, amma siz bütün estetik plastik əməliyyatları həyata keçirdiyinizə görə digər bir sualımız da var. Doğuşdan sonra qarında yaranan çatları əməliyyatla aradan qaldırmaq olarmı? Bu da çox yayılmış bir suallardandır. Misal üçün, ən çox yayılmış abdominoplastika, liposaksiya və ya doğuşdan sonra, yəni hamiləlikdən, keçirmiş hamiləliklərdən sonra olan əməliyyatlar mastopeksiya və reduksion mamoplastika və yaxud gipomastiya, yəni süd vəzinin həcminin qənaətbəxş olmaması. Doğuşdan sonra olan çatlar, illa da ikinci hamiləliklərdən sonra olan əzələlərdə olan diastazlar, yəni qarın əzələsinin, qarın divarının ilk öncəki formada tam özünü bərpa etməməsi, məhz bu şəkildə olan dəyişikliklər, təbii ki, idmanla və yaxud digər hər hansı bir konservativ məqamlarla, tam dolğunluğu ilə, yəni demirik heç birinin təsiri yoxdur, təbii ki, təsiri vardır, amma tam dolğunluğu ilə aradan qaldırılmaya bilər və klasik abdominoplastika icra olunanda məhz göbəkdən aşağı olan fartukun sallanmış hissə, ora düşən bütün çatlar və göbəkdən də yuxarı müəyyən bir nahiyənin, kiçik bir hissənin çatları təbii ki, aradan qaldırıla bilir və digər nahiyədə olan çatlar isə daha estetik baxımdan qənaətbəxş olması üçün daha görünməyən bir yerlərə daşınılır və nəticə itibarilə, amma ümumiyyətlə bu çatlar var və heç bir cərrahiyyə istəmirik ki, sırf mezoterapiya və yaxud fraksion lazer ilə tamamilə aradan qaldırılması mümkündürmü? Azaldıla bilər, %30, %40, onunla kosmetolog xanımlarımız məşğuldur, amma tam aradan qaldırılması təbii ki, mümkün deyildir. Yalnız cərrahiyyə ilə, düşən sahiyyənin rezeksiya olması ilə. Belə bir sual tamaşaçımız yazıb ki, əgər burun düşmələri, bu insanları əslində çox maraqlandıran bir sualdır. Mən o sualı səsləndirim ki, burunun ucuna düşmə əsas hansı səbəblərdən olur? Bayaqları sizə qeyd etdiyimiz iki məqam vardı. Yəni, bu icra olunan burun əməliyyatları metodikaları ilə bağlıdır. Burun ucunun düşməsi, yəni burun dodaq bucağının kiçilməsi, azalması deməkdir. Və bu, təbii ki, burunun ilkin verilənlərindən çox asılıdır. Yəni, burun öncədən nə qədər daha aşağıdaydı və icra olunan əməliyyat bunu nə qədər burun ucunu yuxarıya doğru rotasiya elədi. Və burada əzələ bağ sisteminin və yaxud fiksasiya məqamının çox önəmi vardır. Misal üçün, icra olunan metodikalardan asılı olaraq tutaq ki, Tongin Groove adlandırdığımız bir metodika var. Bu metodikada burun ucunun qırdaqlarının, yəni içəri medial ayaqçıqları, fiksasiya olunduğu şəkildə bu 5 ildə, 10 ildə, 15 ildə keçsə, heç bir halda bucağının dəyişməyəcəkdir. Amma əgər burun əməliyyatları, bayaq adlandırdığımız daha yumşaq soft nose istəyiriksə, yəni daha təbii görünən bir burun forması istəyiriksə, təbii ki, burada öz təbii bağ sistemlərinə daha çox istinad verildiyi üçün, yəni daha çox onlara dəyər verildiyi üçün, burada müəyyən qədər əməliyyatdan sonra ilk 1 ay, 2 ay, 3 ay ərzində burun ucunun müəyyən qədər düşməsi bu normal bir haldır. Hətta bunun korreksiya məqsədi ilə və yaxud hiperkorreksiya adlandıraq bunu, əməliyyat stolunda, əməliyyat masasında siz bu pasiyentləri görsəz, əksəriyyət tərəfindən %80-90% insanlar tərəfindən həddər altı ruslar demişəm, biz diorundu, yəni çox ucu yuxarıya qalxıq bir burun forması görə bilərsiniz. Bu məhz bu məqamları nəzərə alaraq hiperkorreksiya şəkilində bu şəkildə, belə deyək, bu pozisiyaya qoyulur ki, onun irəlidə 5-10%, yəni 5-10 dərəcə daha doğrusu aşağıya doğru düşməsi məqbuldur. Amma
Bir de onun hiçbir desteği olmadığı halda, yani medial kuruluşlar, medial ayacıklar dediğimiz hisseler veya burun ucunun desteği kifayet kadar olabilir. Misal üçün, fərqi yoxdur, septoplastika icra olunur ve burun ümumiyyətlə dayak, qığırdaq sistemi zədələndiyinə görə bu şekilde burun ucunun düşmesi bu tekrar ameliyatlardan kaldırılmalıdır. Ve bir de çok zaman maraqlandırır insanlar. Burada bir xəstə də sual yazıb ki, aslında müraciət eləmək istəyirəm, fobiyam var. Həyəcanlanıram, qorxuram. Təbii ki, burada bir psixolog kimi yanaşmanız olur sizin. Var təbii ki. Yəni düşünün ki, siz misal üçün istənilən bir ətrafınızda olan insanlara və yaxud hətta özünüz belə düşünün. Yəni siz biz daim mütəxəssislər öz aramızda da söhbət edir bu məqamlara toxunun. Düşünün, yəni siz bugün planlı olarak, yani her hansı bir ehtiyac yüzünden değil, planlı olarak bu ameliyata gelirsiniz. Bir var ki, misal üçün, mənim öd kisəmlə bağlı problem var, mədəmlə bağlı problem var, mən cərrahi ameliyat keçirməliyəm. Bir de var planlı olarak, yani burnumun görüntüsünü biraz daha değişmək üçün ve burada psixoloji zayıf, labil veya stabil olan insanlar var ve bu insanların fobiyası da anlaşılandır. Tabii ki, bu lazımdırsa psixoloqun köməyinə müraciət oluna bilər və yaxud mütəxəssislə söhbət eləyəndə onsuz da bu birinci etap burada keçirilir. Yəni konsultasiyanın da məqsədlərindən biri də budur. Yəni kifayət qədər pasientə bu məqamlar izah olunur. Hətta bir pasientlərə deyirik, siz o məqamı 2 saniyə kimi xatırlaya bilərsiniz. Bəzən pasientlər əksər hallarda əməliyyatdan sonra ilk soruşduqları sual, mən artıq əməliyyat olunmuşam, yoxsa hələ əməliyyat indi başlayacaq. Bu normal bir hallardır və bu halları demək olar ki, pasientlərin əksəriyyəti keçirir. Çox labil olan insanlar əməliyyatxana şəraitini görməmək üçün hətta palatada belə yatıstırıla bilər və onlar artıq sedasiyada olduğundan əməliyyatxana şəraitini görmədiyi üçün bu dediyimiz gərginlik məqamı falan bunlar arxa plana keçə bilər. Və ben bu məqamlar izah olunduqda təbii ki, çox daha belə deyək, ağırlığı dərəcəsinə görə fobiyanın yüngül bir məqamlarsa həll olunur. Yox, mütəxəssis artıq ehtiyacdırsa, mütəxəssis ona müdaxilə eləsin, o halda psixoloqun konsultasiyasına göndərilərlər. Və qeyd etdiniz ki, ilk dəfə burun əməliyyatı etdikdə daha istədiyiniz nəticəni almaq təbii ki, daha effektli olur. Amma sizə müraciət edilir rekonstruktiv cərrahiyyə, yəni ikinci dəfə, üçüncü dəfə müraciət edilən xəstələr var. Bu zaman çətinliyi necə törədir sizə? Alınır mı istədiyiniz kimi nəticə? Baxın, yəni çox əslində bir kifayət qədər dəyərli bir sual verdiniz. Baxın, ümumiyyətlə birincili rinoplastikada, ilk dəfə icra olunan rinoplastikada doğuşdan fərqli olan anomaliyaları çıxmaq şərtindən siz ehtimal edə bilirsiniz ki, bu qığırdaqların forması filan, yəni hansı qaydada olacaq? Ən azından o nahiyələrə toxunulmayıb. Amma icra olunmuş əməliyyat nə qədər müayinələr aparılmağına baxmayaraq, yenə də açdıqda biz hansı sürprizlə qarşılaşacağımızı bilmirik. Biz bilirik, misal üçün, bu nə qədər qeyri-profesional, qeyri-etik səslənsə də, yəni azdan çoxdan, misal üçün, tutaq ki, misal üçün, hansı mütəxəssis icra edibsə, ehtimalla nə gözlənilə bilər. Amma təəssüflər olsun, misal üçün, eyni zamanda cərrahi əməliyyat Moskvada da icra etdiyim üçün, orada mütəxəssislərin əksəriyyətini tanımıram, böyük bir əksəriyyətini tanımıram, çox az bir qismini tanıyıram və nə ilə qarşılaşacağımızı biz yalnız ehtimal edə bilərik. Bu mənada pasientə biz həmişə bunu söyləyirik, yəni pasient mütəxəssisi araşdırmalıdır. Yəni, mütəxəssisi işlərinə bələd olmalıdır. Yəni, mütəxəssis ola bilər, ilkin əməliyyatları gözəl icra edir. Təkrar əməliyyatlarda biraz ya təcrübəsi mi və yaxud yanaşması var. Yəni, belə prinsipial olaraq ümumiyyətlə təkrar əməliyyatı götürməyən belə mütəxəssislər var. Və hər birinin təbii ki, öz fəlsəfəsi var, öz əsaslandırmaları var, öz argumentasiyaları nəyə görə məhz bu cür deməli, addım atırlar. Və o mütəxəssis arxayın olduqdan sonra inanın mənə, heç bir mütəxəssis istəməz ki, o verə biləcəyi nəticənin yarısını versin. O istəyər ki, həmişə ən maksimal nəticəni versin. Məhz bu mənada siz mütəxəssisi araşdırandan sonra inanın, yəni nə qədər ehtimal olunsa da yenə də çapıq toxuması dediyimiz bir format var. Düşünün, bir toxumanın elastikliyi, bu yalnız bir dəfə bu qaydada olur. Bayaq dediyimiz innovasiyalar, yəni sümük perikondrial sümüklüyü, qığırdaq üstlüyü bir təbəqədən təbii ki, bura müdaxilə olunursa, yumşaq toxumaya az zədə vurulursa, təkrarı əməliyyatda bu dediyimiz çapıq toxumasının həcmi də az olacaqdır. Amma 100%, hətta biz özümüz belə daima buna riayət eləmək demək olar ki, qeyri-mümkün olur və təkrarı müdaxilələrdə çapıq toxuması çox prinsipial bir məqamdır. Və verə biləcəyimiz hər hansı bir formada toxumanın elastik olub, düşünün, qalın dəri, incə dəri və ya ətli dəri, bunlar kifayət qədər nəticəyə birbaşa təsir edən faktorlardır. Və çapıq toxuması ilə əvəz olunmuş və ya çapıq toxuması şəklində deformasiya olunmuş bir toxumaya hər hansı bir elastiklik, bir kontur plastikası vermək kifayət qədər çətindir. Hətta bu liposaksiyadan da sonra belədir. Yəni, liposaksiyadan sonra hər hansı bir çapıq toxuması yaranıbsa,
Biz yalnız bunu daha üst görüntüyə, daha gözəl bir estetik görüntüyə gətirmək üçün bu əməliyyatı icra edirik. Və bunu heç vaxt birincili olaraq, yəni toxunulmadan olan toxmalarla, yəni toxmanın quruluşu ilə, anatomik strukturu ilə müqayisə etmək doğru deyildir. Pasientlərə daima bunu izah edirik. Etibar edib gəlirsiniz, çox sağ olun, amma siz də bizi anlamalısınız. Və biz orada mümkün olan ən üstün, ən yüksək nəticəni sizə verməyə çalışacaq. Burada bizə mani olan məqamlar nədən ibarətdir? Yəni, onu məncə pasientlər heç tip sahəsində çalışmasalar belə, izah olunduqda kifayət qədər rahat alınıya bilirlər. Mən istəyərdim, sonda biz təbii ki, rinoplastikanı danışırıq. Digər hansı da estetik plastik əməliyyatları ən çox icra etdiniz? Estetik plastik əməliyyatlarının adlarını sadalayardınız? Valla, yəni, bu dünyavi bir statistika var. Bu, təbii ki, Azərbaycanda da gözlənir. Bizdə biraz rinoplastikanın paya artması şərti ilə. Yəni, çox icra olunan əməliyyatlar rinoplastika kənarında liposaksiya və süd vəzinin estetikasıdır. Bilirsiniz ki, ümumiyyətlə, estetik cərrahiyyədə qadınlara aid olan əməliyyatlar daha üstünlük təşkil edir. Kişilərə daha xarakterik məxsus olan, misal, saç əkilməsi və yaxud septal rinoplastika, bu tip əməliyyatlar və yaxud otoplastika bu şəkildədirsə, üz dartma. Amma qadınlara aid olan əməliyyatlar daha çox pay təşkil edir. Və qeyd edədiyimiz bütün əməliyyatlar, yəni rekonstruktiv, estetik, plastik əməliyyatlar, bunlar hamısı bədənə aid olan və görüntü ilə bağlı olan birbaşa əməliyyatların illa da estetik parametrlə ödənilməsi şərtindən bu əməliyyatları icra edilir. Liposaksiya əməliyyatında da həmçinin təbii ki, hər gün yeniliklər olunmaqdadır. Öncələr çəkinirlər, mediyadan bəzi informasiyalar, məlumatlar alırdı insanlar, müraciət eləməyə çəkinirlər və bəzilərində də belə fikir var ki, liposaksiya arıqlama əməliyyatıdır əslində. Kökəlim, onsa da liposaksiya gedəcəm, arıqlayacam. Bəli, bu liposaksiya vücud şəkilləndirmə, yəni kontur plastika biz bunu adlandırırıq. Hətta liposaksiya lipofilinq ilə birlikdə çox nadirən biz liposaksiyanı izole olunmuş şəkildə icra edirik. Mütləq olaraq azacıq bir nahiyə fərq etməz, yəni üz nahiyəsində, qalça nahiyəsində, sağırın və yaxud baldır nahiyəsində hər hansı bir yəni həcm vermə məqsədi ilə kənar elədiyimiz yağ toxumasından, pi hüceyrələrindən biz istifadə edirik. Və liposaksiya kifayət qədər yəni, doğru vurguluyursunuz, bu heç bir halda arıqlama əməliyyatı deyildir, yalnız bədən şəkilləndirmə əməliyyatıdır. Bu yalnız köməkçi bir vasitədir. Siz, misal üçün, müəyyən bir çəki vermişsinizsə, müəyyən bir görüntü alırsınızsa, bu görüntünü daha gözəl estetik nəticə ilə tamamlamaq istəyirsinizsə, pi tələcikləri adlandırdığımız nahiyələr var. Misal üçün, xarakterik tutaq ki, qalife nahiyələridir və yaxud bel nahiyələridir və yaxud dizici nahiyələridir. Bu şəkildə icra olunub, yəni müsbət estetik nəticə əldə oluna bilər. Doktor, çox təşəkkür edirik sizə gəldiyiniz üçün, vaxtınızı ayırıb bizim tamaşaçılarımıza faydalı məsləhətləriniz üçün. Çox sağ olun. Siz də sağ olun dəvətiniz üçün və mən son olaraq təbii ki, bayram ərəfəsində olduğumuz üçün bütün izləyicilərimizin hamısını qarşıdan gələn Yeni İl Bayramı münasibətlə, eyni zamanda Dünya Azərbaycanlıların həmrəliyi münasibətlə təbrik edirəm. Çox sağ olun və mən əziz tamaşaçılarımız bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, qonağımız tibb elmləri namizədi, Mərkəzi Gömrük Hospitalının plastik cərrahı Abdulləli Əliyev idi.